Space TV-nin məşhur aparıcısı Amil Xəlilovun toyu olacaq. Referansas xəbər verir ki, aparıcının toy məclisi bu gün saat 18:00-da paytaxtdakı restoranlardan birində baş tutacaq. Məclisdə şou-biznesin tanınmış nümayəndələri də dəvət edilib. Belə ki, 20-dən çox məşhur toyda iştirak edəcək. Onlar arasında İzzət Seyidcahan, Cavanşir Məmmədov, Yusif Mustafayev, Elnar Xəlilov, Elza Qaybalıyeva da var. Aparıcının paylaşdığı görüntünü təqdim edirik.